Türkiyə Silahlı Qüvvələrinin hərbi qulluqçuları Azərbaycana yola düşüb. Yanvardan etibarən Türk və Rus hərbçiləri Dağlı Qarabağda atəşkəsə nəzarət məqsədi ilə yaradılan birgə monitoring mərkəzində xidmətə başlayacaqlar. Rusiya-Türkiyə birgə monitoring mərkəzinin yaradılmasına dair memorandum Rusiyanın Müdafiə Naziri Sergey Şoygu ilə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar arasında onlayn formatda keçirilən görüşdən sonra imzalanıb. Qeyd edək ki, noyabrın 17-sində Türkiyə Böyük Millət Məclisi Azərbaycana hərbi qüvvələrin göndərilməsi barədə qanun layihəsini qəbul edib. Sənədə əsasən, Türkiyə hərbçiləri bir il müddətinə Dağlı Qarabağdakı Rusiya-Türkiyə birgə monitoring mərkəzində fəaliyyət göstərəcəklər.